Gəl, gəl, xoş gəlmisən, gəl. Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Xırdalan şəhərinin ən hündür avtobus dayanacağına tam yaxın bir ərazisində. 596 və 515-in axırıncı astanovkasında. Sizə 3 otaqlı 0 faizsiz kreditlə gözəl bir həyət evi təqdim edirəm. Həyətinə avtomobil rahat daxil olur, stol qoyub əyləşə bilirsiniz. Zəhmət olmasa ilkin ödənişini açıqla bir dənə. Qardaş, ilkin ödəniş 30 Bəli. min manat, yerdə qalan 30 min manat, ümumi qiyməti 60 mindir. Bəli. Kredit Aylığı nə qədərdir? Aylığın da əsas aylıqdır cəmaata maraqlı olan. aylıq cəmi 700 manat. Yerdə qalan o 30 min aylıq 700 manat ödəmək şərti ilə bölünəcək. Bəli, düppələmiz. Daxili yəni kreditli 0% də faizsizdir. Tək şəxsiyyət vəsiqəsi ilə. Bəli. Nə iş yerindən arayış tələb olunur, nə bir şey tələb olunur. Sadəcə olaraq tək şəxsiyyət vəsiqəsi ilə bu gördüyünüz gözəl evimizə sahib olursunuz. Keçək evin içərisinə məlumatı verək indi. Taqif, bir söz də qeyd eləyim qardaş. Buyur. Bura Xırdalan şəhərinin Azbentanit deyilən ərazisidir. Bəli. Dəmir yolunun yanı. İlkin ödəniş 30 mindən Xırdalan şəhərində kredit yoxdur. Bəli, qardaş. düppələmiz. Özü üç otaqlı ev yoxdur konkret Yoxdur, olaraq. yox, Hamımız yox. zəng edirsiz kredit olsun. Faizsiz daş. olsun, o da budur. Cüt daş, onu da qeyd Qoşa edirəm. daş. Zəhmət olmasa buyur içəri təqdim elə. Daxil olduq içəri. Bizi mətbəx qarşıladı. Əgər istəsəz, buradan tamamı ilə ayıra bilərsiniz. Düzdür qardaş? Düpbərüz. Adi enli mənim mətbəx olar. Onsuz Bunu da rahat adi enli. ayırmaq olar qardaş, buradan. da. Rahatlıqla. Sağda yerləşir böyük qonaq otağımız. Böyük yox, daha böyük demək istədin. Əzizim, bax bundan böyük demək olar. Xırdalan içində yoxdur, belə bir şey qardaş. Həm də kvadratdır. Kvadrat olmağı da çox üstünlükdür də, yəni özün də bilirsən. Döşəmə hissəsi də laminatdır. Bəli. Tavan hissəsinə təqdim elə sadə fiqur yığılıb. Həqiqətən də maraqlı bir layihədir, maraqlı, çox maraqlı. Hə, onu da qeyd eləyək, yadımızdan çıxmasın. Bu evdən xoşunuz gəlməsə, başqa evlərimiz də var. Bəli, varımızdır. Daxili ki, amma 596 və 515-in axırıncı astanovkası, yəni Azmintalit zavoduna tam yaxın bir ərazidə. Tam axırıncı deməyək, bir balaca qabağa. Bir balaca bəli qabağa. Marşrutdan düşdü. Marşrutda var. İki dəqiqəyə buradasan. 2 dəqiqəyə buradasan. Marketlər də var. Yəni tam yaşayışlı bir ərazidir. Yataq otağı, yataq otağı. Deyəcəksiniz burada pəncərəni divar tutub. Yəni baxın normal qaydada məsafə var. Bəli. Biri var divar beləsi yapışıq olar, bir də var görürsüz necə gözəl normal ölçüdədir. Normal işıqlıdır. Divarlardan da görsənir ki, qoşadır. Bəli, bəli, qoşa daşdır. Tam qoşa. Ümumi sanuzelin aksesuarları əmlak sahibi tərəfindən hamısı quraşdırılıb. Yəni bir sözlə hazır al-köç yaşadı. Bir daha gəl qiymətini təqdim eləyək. Daxili kreditdir. 0 faizsiz tək şəxsiyyət vəsiqəsi. İlkin nə qədər idi müəllim? 30 min. Aylıq 700 manat. Bəli. Ümumi qiyməti 60 mindir. 30 min manatı borc qalırsınız. Onu aybay az-az ödəyirsiniz. Diqqətinizə görə sağ olun.